burada söz söhbət. Mənim saçıma heç kəs marşrutda əl atmayıb, mənim bircə plaşımın qayışına əl atıblar. İkincisi də ki, özünə Aynur xanıma da zəng edib. Ayvama qorxuram da. Qızım, sən dünənləri İldırıma elə sözlər burada deyirdin ki, elə bil ki, İldırım dayı səni bilmirəm, yalançıdır, göpçüdür, nədir? Ancaq indi deyirsən ki, mən evinə gedirəm. Burada bunu pis deyirsən, oradan da evinə gedirsən. Hanım, hanım, nənəm yaşında. Yox, evinə getməyib. Bu qaçların yolmuşdu marşrutda. Bəli, bu qızıydı. Niyə yolmuşdun? Çünki üzülədir. Sen sataşmadın birinci bana. Yok aynı. Yalan danışma. Hayır aynı. Çok hanşeyle de. Sözümü deyim. Sözümü deyim. Böyle zengindir de. Ben aynı. Seni tanıyıramsa, senin yanında hansı bir oğlan gelirse, ben hayatı boyu senin özüve kaydırıp sana salam da vermem. Çünkü sen beyle gelirsen. Sen özüve yakın olan bir insana. Ben de bu insanı özüme yakın bilip buradan çıkmıştım. Biz aşağı düştük. Düzdür, İldırım o sözləri işlətdi, dünən işlətdiyim sözü. Yeni efirdə o sözləri işlətmək istəmirəm. Amma ki, sən özünü hörmət eləsəydin, özünü hörmət eləmişsən, düzdür. Demirsən ki, mənə elçi çıxırsan, ya o birisinə elçi çıxırsan, o qırağa. Sən ən azından xanımlığa, xanımla hörmət eləsəydin, sən İldırıma o sözü mənim yanımda deməzdin. Mikrofon qədər demişəm, demişəm, bax sözü, nə deyib ki? Qayıtı dedi ki, sən gəh mənə elçi düşürsən, gəh Elnarəyə elçisin, indi də bunu qucaqlayıb gedirsən marşrutda. Mən də qayıtdım buna dedim ki, sən get özvə yemək pişirməyi öyrən. Dedim bu sözü. Bu qayıtı mənə dedi ki, meymun. Mən də qayıtı dedim ki, sən də barı qızı. Ay, nə olar, dünən axı mən rica etdim əfirdən sonra.